Ermənistanda parlament seçkiləri qabağı siyasi vəziyyət daha da gərginləşir. İyunun 20-sində növbədən kənar parlament seçkilərində mübarizənin əsasən Nikol Paşinyan və Robert Koçaryanın başçılıq etdiyi seçki blokları arasında gedəcəyi gözlənilir. Bu siyasi kampaniyada tərəflər Qarabağ amilindən də istifadə edirlər. Xocalı soyqırımının təşkilatçılarından biri olmuş Koçaryan seçkini udmaq üçün bütün üsullara əl atır. O bunun üçün Ermənistana Azərbaycanın işğaldan təmizlənən bölgələrindən, Qarabağdan gələn ermənilərdən yararlanmağa səy göstərir. Robert Koçaryan keçmiş yerlilərinin səsini almaq üçün bütün vasitələrdən istifadə edir. O ermənilərə reallaşması mümkün olmayan vədlər verir. 10 il Ermənistana prezidenti getmiş Koçaryan öz soydaşlarının səsini pulla almağa çalışır. Sünik və Geqarqunik vilayətlərində seçicilərin səslərini almaq üçün sakinlərə pul və gündəlik tələbat malları paylayırlar. Məlum olduğu kimi Koçaryan dəstəsi keçmiş məmurlardan ibarətdir. Onların malik olduqları varidatın böyük hissəsini qanunsuz yolla əldə etdikləri sirr deyil. Daha ətraflı oxuzun təqdim etdiyi növbəti materialda.